Salam əziz dostlar, sizə yenə Tahir Ustadır. Növbəti mangal kompleksini sizə təqdim eləmək istəyirəm. Mangal kompleksinə aid bir kürə, 25 kişilik yer. İçində əvvəlki kimi oda davamlı işıqları var. Kürəmiz biraz böyle qapı qoymuşuq, kuzu sığmaqdan ötürü. İçi 70'in 90'adır. Kuzu da sıra bilir. Qapı oda davamlı boyayla boyanır, oda davamlı şüşədir. İstili ölçən cihaz qoymuşuq, 500 dərəcəlik. Bu içərinin havasını qızdırır, havasını göstərir. Bu kərpizin qızma temperaturunu göstərir. Zasonkasını belə qoymuşuq. Kürəmizə, mangal kompleksine aittir. Burada xaladenik yeri, stalişin hissəsi və xaladenik polkası. Bu yanda qaz və moyq olacaq həmişə inşallah. Tam yekunda bir də çəkiliş yaparız, sizə göstərəcəm. İləncə belə bir aksesuarımız var. Təkəndaz, maşa, şokqazı və bizi. Ələli sağ olun, sizdən Tahir Ustaydı, növbəli çəkilişlərdə. Təşəkkürlər.